Salam, hər vaxtınız xeyir. İtaliyanın paytaxtı Roma şəhərindəyik. İtaliya-Azərbaycan münasibətlərində, eləcə də Avropanın həyatında mühüm bir hadisə baş verdi. Cənub qaz dəhlizinin sonuncu halqası olan TAP layihəsi işə düşdü. Azərbaycan qazı birbaşa effektiv formada İtaliya vasitəsilə Avropa bazarına çıxış əldə etdi. Bu barədə söhbət edəcəyik. Eyni zamanda müsahibimizin İtaliya hökumətində çox önəmli bir mövqe tutmasından istifadə edərək İtaliya-Azərbaycan münasibətlərinə də nəzər salmağa çalışacağıq. Müsahibimiz isə İtaliya Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin dövlət katibi Manlio Di Stefano'dur. Eyni zamanda Manlio Di Stefano Azərbaycan-İtaliya arasında hökumətlər arası əməkdaşlıq komissiyasının da həmsədridir. Mr. Di Stefano, thank you very much for being Cənab Di Stefano, bugün bizimle olduğunuz için müsahibəyə görə sizə təşəkkür edirəm. Sizin artıq məlumatınız var. Biz TAP layihəsi haqqında sənədli filmin hazırlanması üçün İtaliyaya gəlmişik. İstərdim ki, əvvəlcə bu mövzudan danışaq. Daha sonra sizin icazənizlə Azərbaycan və İtaliya arasında ikitərəfli münasibətlərə keçək. Ümumilikdə TAP layihəsinin Avropa üçün əhəmiyyətini necə dəyərləndirirsiniz? Well, I think the Trans-Adriatic pipeline is of a fundamental importance for Europe and first of all for Italy. Fikrimcə, Trans-Adriatic boru xətti Avropa, eləcə də İtaliya üçün fundamental əhəmiyyətə malikdir. İlk olaraq ona görə ki, bu layihə Avropada hər kəsin, gələcəkdə xaricdən gələn enerji axınlarının diversifikasiyası arzusuna tam cavab verir. Avropaya mavi yanacaq əsasən şimaldan idxal edilir. TAP layihəsi isə Avropaya cənubdan daxil olur. Bu baxımdan Trans-Adriatik boru xətti əlverişli diversifikasiya imkanları yaradır. Artıq biz Rusiya ilə yanaşı Azərbaycandan da qaz idxal etmə imkanı əldə edirik. Bu layihə eyni zamanda qısa bir vaxt kəsiyində region ölkələrində, xüsusilə də İtaliyada mavi qaz qiymətlərinin azalmasına da təsir göstərəcək. Əlbəttə, enerji resurslarının qiymətinin bu şəkildə optimallaşdırılması bizim şirkətlərin istehsal sahələrinin inkişafına da öz töhfəsini verəcək. Nəyə görə mən bunu xüsusi vurğulayıram? Çünki biz təbii qazdan istifadəni gələcəkdə yenilənə bilən enerji istehsalına keçid üçün körpü kimi qiymətləndiririk. İtaliyada yenilənə bilən enerji istehsalının əsası artıq qoyulub. Gələcəkdə bu sahənin geniş büsət almasına və önəmli enerji mənbəyinə çevrilməsinə qədər iqtisadi artım tempini saxlamaq üçün biz təbii qazdan istifadəni mühüm hesab edirik. Bu səbəbdən də biz TAP-la idxal olunan qazın həcminin gələcəkdə iki dəfə artırılmasının tərəfdarıyıq. Siz əslində mənim ikinci sualıma da qismən cavab verdiniz. Amma mən bu mövzunun üzərində bir az da dayanmaq istərdim. TAP vasitəsilə nəql edilən Azərbaycan qazının İtaliyanın enerji təchizatında rolu nədən ibarət? We consider the TAP incoming of gas TAP-la nəql edilən təbii qazın bizim üçün əhəmiyyəti olduqca böyükdür. Xüsusilə də idxal həcminin iki dəfə artırılacağını nəzərə alsaq. Bu, bizim yanacağı olan ehtiyacımızın əhəmiyyətli bir hissəsini təmin edəcək. Bundan əlavə, artıq qeyd etdiyim kimi, mavi yanacaq bizə karbohidrat enerji resurslarını ekoloji təmiz resurslarla əvəzləmə imkanı verir. Bizim enerji sektorunun tullantılardan azad resurslara keçməsi istiqamətində Avropa ilə sıx əməkdaşlığımız mövcuddur. Gələcəkdə 20-30 ildən sonra yenilənə bilən enerjiyə keçid baxımından TAP-la gələn mavi yanacaq, eləcə də həcmin qarşıdakı mərhələdə iki dəfə artırılması İtaliya üçün xüsusi əhəmiyyətə malikdir. Yəni, təkcə dövlətlər, müəssisələr deyil, sadə vətəndaşlar da qaz nəqlindən yararlana biləcəklər. Bəli, qiymətlərin aşağı düşməsi, yerli istehlakçıların, sadə vətəndaşların da TAP-dan xeyir görməsi deməkdir.
Hətta mən deyərdim ki, vətəndaşlar bunun üstünlüyünü digər istehlakçılardan daha yaxşı hiss edəcəklər. İtaliya-Azərbaycan əlaqələrində biz çox əhəmiyyətli və məhsuldar bir ili geridə qoyduq. Mən sizin fikirlərinizi bilmək istərdim. İki tərəfli münasibətlərimiz sizin üçün hansı xüsusiyyətlərlə yadda qaldı? I think it was a cornerstone in our relation with 2020. First of all, I was honored in 2020-ci il bizim ölkələrimiz arasında möhkəm əlaqələrin təməl daşlarından biri oldu. İlin əvvəlində, yanvar ayında mən İtaliya-Azərbaycan birgə hökumətlər arası İqtisadi Əməkdaşlıq Komissiyasının iclasına sədrlik etdim. İkitərəfli iqtisadi əlaqələrimizin bütün aspektlərini, gələcək inkişaf istiqamətlərini nəzərdən keçirmə şansımız oldu. Mövcud imkanları dəyərləndirmək olduqca vacib idi. Çünki hər iki tərəf əlaqələrin yeni istiqamətlərdə inkişafında maraqlıdır. Hazırda bizim iqtisadi əlaqələrimizin əsasını enerji resurslarının idxalı və ixracı təşkil edir. Bizim əlaqələrimizin digər sahələri də əhatə etməsi üçün çox geniş imkanlarımız var. And that was the center of the speech of President Aliyev. Prezident İlham Əliyevin İtaliyaya ötən ilin fevralında başlamış səfəri zamanı əsas vurğuladığı məqam da bu idi. And he was very clear in his words saying that Prezident açıq şəkildə bildirmişdi ki, İtaliya Azərbaycan üçün etibarlı tərəfdaşdır və əlaqələrimiz bütün iqtisadi istiqamətlərə əhatə etməlidir. Mən buna onu da əlavə etmək istəyirəm ki, İtaliya da Azərbaycanın bir nömrəli ixrac tərəfdaşıdır. Bu, bizim münasibətlərimizin hansı ali səviyyədə olmasının göstəricisidir. Ötən il həm də Qarabağda müharibə bitdikdən cəmi bir neçə həftə sonra Azərbaycana səfər etməyimlə əlamətlər oldu. İtaliya sülh tərəfdarı, öz konstitusiyası ilə müharibəyə qarşı çıxan bir ölkədir. Bu səbəbdən də biz Qarabağda müharibənin bitməsini böyük sevinclə qarşıladıq. Roma və Bakı arasında münasibətlər hər iki tərəfin maraqlarının təmin edilməsinə hesablanmaqla yanaşı, həm də bütövlükdə regional sabitliyə və inkişafa əsaslanır. Mr. DeStefano, we have very substantial and Cənab DeStefano, bizim çox səmərəli iki tərəfli ticarət əlaqələrimiz mövcuddur. Ölkələrimiz arasında ticarət dövriyyəsi 6 milyard avroya yaxındır. Amma iki ölkənin iqtisadi imkanlarının bundan daha artıq olduğu bildirilir. Bu baxımdan əlaqələrimiz daha hansı yeni istiqamətlərdə özünü göstərə bilər? You said it right. I mean, we have an exchange of 6 billion, but we are Bəli, doğru deyirsiniz. Bizim ticarət dövriyyəmiz 6 milyarda yaxındır. Bunun 5 milyardı neft və qaz məhsullarının idxalının payına düşür. Digər təyinatlı məhsulların dövriyyəsi 1 milyard avroya yaxındır. Əvvəldə dediyim kimi, bu, bizə yeni imkanlar yaradır. Mənim Bakıya son səfərimdə biz bu istiqamətdə ətraflı müzakirələr apardıq. Müharibədən sonra geri qaytarılan yaşayış məntəqələrinin bərpası, ikincisi, ağıllı şəhərlərin qurulması istiqamətində əməkdaşlıq imkanlarını nəzərdən keçirdik. Bu istiqamətdə şirkətlərin rahat və səmərəli fəaliyyətini təmin edəcək yeni anlaşma memorandumunun razılaşdırılması üçün Azərbaycan hökuməti ilə təmaslarımız davam edir.
because we think that we have to create an umbrella underneath where Hazırda bütün dünyada hökm sürən böhranlı vəziyyəti nəzərə alsaq, şirkətlərin rahat fəaliyyəti üçün siyasi hüquqi çətirin formalaşdırılması xüsusi əhəmiyyət kəsb edir. İşğaldan yeni azad edilmiş ərazilərdə oldunuz. Təəssüratlarınız haqqında danışmanızı istərdim. Well, it was shocking for me, honestly. I felt to be in a place where the Ağdama səfərim zamanı gördüklərim məni şoka saldı. Sizə açıq deyim. Sanki zamanın 10 illiklər öncə dayandığı bir yerdeydim. Post-müharibə dövrünün bütün reallıqlarını orada görmək olardı. O ərazilər bütün Qarabağ ərazisində son 10 illiklər ərzində baş vermiş hadisələrin nümunəsi idi. Amma bu artıq keçmişdi. Mən Nikbinəm. İndi bərpa zamanıdır. İndi regionda yaşayan insanlara yeni həyat imkanları yaratmaq vaxtıdır. Stable, peaceful for the rest of their time. Biz bundan sonra bu regionda stabilliğin, sülhün olmasını isterdik. Bərpa ve yeniden qurma işlerinde Azerbaycan'ın nezaretine qayıtmış ərazilərdəki tarixi mədəni irsin bərpasında biz öz təcrübəmizi, texniki imkanlarımızı Azerbaycanla bölüşməyə hazırıq. Mənim səfərim son 10 illiklər ərzində bu ərazilərdə baş verən hadisələrin miqyasını, ciddiliyini anlamaq üçün yaxşı imkan oldu. Bildiğiniz kimi Azərbaycan işğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı quruculuq işlərinə başlayıb. Prezident İlham Əliyev bəyan etmişdi ki, dost ölkələrdən olan şirkətlər, o cümlədən İtaliya investorları bu prosesə cəlb ediləcək. İtaliya və İtalyan şirkətləri bu yenidən canlandırma proseslərində iştirak etməyə hazırdır. Our enterprises are eager to collaborate. You know that we are at the top in several sectors. Biz bu quruculuq işlərində Azərbaycanla əməkdaşlıq etməyi səbirsizliklə gözləyirik. Bu ərazilərdə bərpası zəruri olan bir sıra sahələr üzrə İtaliya şirkətləri dünyada ilk sıralarda qərarlaşıb. Yolların inşası, dəmir yolu infrastrukturunun qurulması, körpülərin tikilməsi. Mən bu sahələrdən yalnız bir neçəsinin adını sadaladım. Mən Prezident İlham Əliyev ilə görüş zamanı ondan xahiş etdim ki, bu sahələrin yenidən qurulmasında İtalyan şirkətlərinə etimad göstərsin. Düşünürəm ki, bu ildə bizim ölkələrimiz arasında dostluq əlaqələri güclənməkdə davam edəcək. İki tərəfli əlaqələrimiz təkcə iqtisadi sahədə yox, eyni zamanda mədəniyyət, elmi əməkdaşlıq sahəsində də genişlənəcək. Misal kimi, universitetlərlə bağlı layihələrimizi göstərə bilərəm. Bakıda İtalyan-Azərbaycan Universitetinin açılması planlaşdırılır. Sonda daha bir sualım var, cənab Stefanov. Bu sualım da iki tərəfli əlaqələr haqqındadır. Prezident İlham Əliyevin bir sözünü xatırlatmaq istərdim. Prezident demişdi ki, İtaliyalı parlamentarilərin səfəri Azərbaycan cəmiyyətində də olduqca yüksək qiymətləndirilmişdir. Bu deməkdir ki, təkcə dövlətlərimiz arasında iki tərəfli əlaqələr deyil, eyni zamanda iki xalq arasında da münasibətlər yüksək səviyyədədir. Biz bunu İtaliyada asanlıqla hiss edirik. Getdiyimiz şəhərlərdə insanlar Azərbaycanlı olduğumuzu biləndə bizi çox isti qarşılayırlar. Bütün bunları nəzərə alaraq deyə bilərik ki, əlaqələrimiz doğru istiqamətdə irəliləməkdədir. Absolutely yes.
Tamamıyla razıyam. Ben her zaman deyirəm ki, uzun müddətli dostluqların yalnız siyasi əsaslara söykənərək qurulmasına inanmıram. Dövlətlər o zaman əsl dost olur ki, xalqlar arasında möhkəm dostluq bağları olsun. And that's what makes our friendship long-lasting. Italian people, they look İtalyanlar, Azərbaycanlıları özlərinə dost, yaxın qonşu bilirlər. Ən yaxınlığı mən Bakıda olanda Azərbaycanlılardan da hiss etdim. Başqa sözlə, əgər həm xalqlar, həm də hökumətlər dostdursa, bu bizim əlaqələrimizin daimi inkişafına təminat yaradır. Thank you very much. Müsahibə üçün sizə təşəkkür edirəm, cənab İstefano. Belə bir daha xatırladım ki, bugün biz İtaliyada, İtaliyanın paytaxtı Roma şəhərində İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin dövlət katibi Manlio Di Stefano ilə söhbət edirdik. Biz həm TAP layihəsinin önəmindən, həm də iki tərəfli münasibətlərin əsas xüsusiyyətlərindən danışdıq. Salamat qalın.